bu gün serial çıxacaq, ATV-də yayımlanacaq, ən baxımlı kanalda. Hər gün olacaq, hə? Həftədə 4 dəfə. Həftənin 4 günü nümayiş olunacaq. Hakim obrazı nə? Bəli. Hakim adımdır, hə, vəzifəm deyil. Aa, vəzifəniz deyil. Mən elə bir, bizi mənə düzün deyim. Demək, bizə tam məlumat vermirlər. Deyirəm ki, buradan Yaşar bəyi də salamlayıram. Efir vasitəsilə Oscar Production-ın rəhbəridir. Dünən zəng eləmişəm Yaşar bəyə ki, Yaşar bəy, baxanlar deyirlər ki, çox maraqlıdır ilk bölümün, hə? Mənə də təqdim edeyim, mən də baxım. Deyə, sən baxsan, danışacaqsan efirdən. Ona görə istəmirəm. Amma bu serialın anonsundan bəzi insanlar söyləyirlər ki, bu ssenari bizə yaxındır. Tanış gəlir. Niyə? Nədən deyirlər bunu? Onu bilmək istəyirəm. Mən sizə bir şey deyim. Ümumiyyətlə, bu serialın mövzusu spesifik Azərbaycan mövzusu deyil. Kosmopolit bir mövzudur. Çünki bu serialda baş verən hadisələr, cərəyan eləyən bu təzadlı münasibətlər və s. və ilaxirə bu dünyanın hər yerində ola bilər. Nə qədər ki insanlar var, o qədər insan münasibəti var və hər kəs öz mentalitetinə, öz şuuraltı əhval-ruhiyyəsinə uyğun hansısa bir vəziyyətdə çıxış yolu axtarır. Hansısa bir vəziyyətdə çıxış o problemlərdən çıxış yolları axtarır. Və bu serialda da əlbəttə ki münasibətdir birinci növbədə. İnsan münasibəti, insanların bir-birinə münasibəti. Ata-evlat münasibəti, ər-arvat münasibəti, yalan, riyakarlıq və sadiqlik. Bütün bu həyat komponentləri bu serialda var. Və ona görə də bu serial çox maraqlı olmalıdır tamaşaçılar üçün. Çox müasir düşüncə ilə çəkilmiş bir filmdir. Ssenari çox maraqlıdır. Bu ssenarini siz belə bir mövzunu siz deyə bilərsiniz ki, hansısa bir ölkədə, hansısa bir filmdə görmüsünüz. Nəyə görə görmüsünüz? Çünki biz hamısı insanıq. Bizim məkanlarımız başqadır. Bizim daxil olduğumuz mağazalar başqadır, həstəxanalar başqadır, geyimlərimiz başqadır. Görünüş amma dəyişir, insan, yəni. İnsan olaraq, insan olaraq biz Allah Taala tərəfindən yaranan məxluqlarıq. Hamımızın duyğularımız, hisslərimiz, nifrətimiz, sevincimiz, kədərimiz, qüssəmiz hamısı eynidir. Ona görə niyə də tanış gəlməsin? Qəribə olardı ki, deyərdilər ki, yox, bu film mənə tanış gəlmədi. Bu haradasa başqa planetdə çəkilmiş bir filmə bənziyir və yaxud başqa planetin sakinlərindən tanışır. Bir şey var da, Firdovs müəllim. Azərbaycan mental dəyərləri var ki, Azərbaycanda xəyanətə baxış başqadır. Məsələn, Avropada baxış başqadır. Bu baxımdan, misal üçün, bir qadın həyat yoldaşının xəyanətini məsələn, Avropada, məsələn, Koreyada, nə bilim, yaxın adı Rusiyada başqa cür qarşılayır, başqa bir reaksiya verir. Amma Azərbaycan mental dəyərlərində biraz başqadır. Münasibət başqa ola bilər, amma təzad eynidir. Hekayə eynidir, təzad eynidir, nəticə eynidir, xəyanət xəyanətdir, Afrikada da xəyanətdir. Ona görə, bilirsiniz, burada... Afrikada fərqli olmalıdır mən elə. Yox, bu dəqiqə, bu təəssüflər olsun ki, qlobal dünyamızda, mənim sevmədiyim bir dünyadır bu qlobal dünya. Çünki qlobalizasiya, bilirsiniz də, bütün insanların dəyərlərinə zədə vura bilər. Və bu qlobal dünyada Azərbaycanımız... dövlətimiz, xalqımız, millətimiz öz milli ruhunu saxlaya bilibsə və bundan sonra da saxlayacağıq inşallah nə qədər ki bizlər varıq. Oy, səhv bir söz dedim. Bizlər və biz varıq. Biz, bəli. Hə, o qədər insanlara qüsur tuturam ki, hə, nə qədər ki biz varıq və biz də çalışacağıq ki, bu milli ruhu öz övladlarımıza öyrədək. Övladlarımız da öz övladlarına və beləcə Azərbaycan ruhu və Azərbaycan dəyərləri siz dediyiniz kimi həmişə qalacaq. Amma xəyanət də, yenə deyirəm, sözümün üstündə duram, Afrikada da xəyanətdir. Firdovs müəllim, deyirsiniz,
biz de eşidirik. Yəni xoşdur bizə eşitmək. Biraz mən bununla sizinlə eyni fikirdə olmayacağam bu xəyanətə baxış mövzusunda. Biraz irəliyən dəqiqələrdə izah edəcəm. Fikrimi deyim. Firdosi mən bildim Zavar bəy nəyi nəzərdə tutur. Bizdə əsasən xəyanətə münasibət cavab necə verilir? Ağ qara. Ya məsəl üçün qadın o dəqiqə boşanır, ya da barışır, həyatı ilə davam eləyir. Amma bu belə biz də, deyil yox, əslində. Biz niyə xəyanət deyəndə yalnız cins olaraq kişini nəzərdə yox, tuturum? Yox, elə qadın da kişi də. Yox, bu mən filmlərdən, bas serialdan, mövzudan danışıram. Azərbaycanda bir serial çəkilirsə, burada kişi xəyanətini hansısa formada kişi xanımına bağışlatdırır özünü. Amma qadın xəyanət olduğu halda, mən Azərbaycanda elə bir şey senarisində görməmişəm ki, bağışlasın kişi buna. Söhbət realdan getmir, söhbət hansısa bir filmin senarisindən gedir. Amma xaricdə bu çox rastlaşdığımız bir haldır. Amma mənim sizə sualım başqaydı. Xoşbəxtliyə əlvida demək sizin üçün necə bir hissdir? Ülviyyə xanım üçün, ha? Oradakı... Mənim özüm üçün şəxsi çətindir, çox çətindir. Xoşbəxtliyə əlvida demək asan deyil. Hətta xəyanət olsa belə asan deyil. Aha. Boşanmaq çox çətin bir hadisədir, çox ağrılı bir hadisədir. Elə serialda da bu göstərilir. Axıra qədər göstərilir, o göstərilir ki, boşanmaq heç də asan bir şey deyil iki tərəf üçün də. Ağrılı bir hissdir. Burada serialda necədir? Siz ailəlisizmi? Bəli, serialda ailəliyəm, ziyalı bir qadındır, həkimdir, xəstəxanada öz mövqeyi var, öz hörməti var xəstələri arasında. Və xəyanətə uğruyur? Xəyanətə uğruyur. Xoşbəxt bir ailəsi var, övladı var. Hər şey yaxşıykən, idealkən birdən-birə xəyanətə uğruyur. Daha doğrusu birdən-birə ona məlum olur ki, yoldaşı ona xəyanət eləyir. Burada da göstərilir ki, qadın necə reaksiya verəcək bu xəyanətə. Necə reaksiya verəsiniz? Danışın bizdə. Onu danışa bilmərəm axı. Orada belə eləməyin. Gərək ayrı-ayrı dəvət edərdi. Orada mı Firdos mənim bir dənə belə elədi? Danışmaq olmaz. Tamaşaçılar üçün maraqsız olar. Yox, mənim ürəyim partlayır. Axşamı gözləyə bilmirəm. Zavur, mən sənə söz verirəm ki, verilişdən sonra mən sənə danışacağam. Mən bunu eləmək istəmirəm tamaşaçıların marağını daha da artırmaq üçün. Çünki bilirsiniz, serialda baş verənlər həyatda baş verən kimi bir şeydir. Biz həyatda 5 dəqiqədən sonra başımıza gələcək nə isə bilsək, onda bizim üçün həyat maraqsız olacaq. İndi siz təsəvvür edin, bu qədər əziyyət çəkmişik. Siz istəyirsiniz ki, gördüyümüz iş maraqsız olsun tamaşaçılar üçün. Yox, istəməzsiniz ki. İstəyirəm ki, maraqlı olsun. Yox, istəməzsiniz artıq. İstəyirəm tamaşaçılar maraqla baxsın. Tamaşaçılar maraqla baxmaq üçün birinci hissənin sonundan ikinci hissəni gözləmək üçün onda gərək biz biraz abstrakt söhbət eləyək. Tamam. Övlad var. Söhbət serialdan gedir sözsüz. Serialda bəli, bir övladım var. Bu ayrılıq, bu xəyanəti bilən övlada psixoloji cəhətdən nə qədər təsir eləyəcək? Çox pis təsir eləyir. Ümumiyyətlə, bu münasibətlərdən ən çox zərər çəkən övladlar olur, uşaqlar olur. Bu real həyatda da belədir. Real həyatda da belədir, bəli. Ona görə ya biz öz hisslərimizi bastırmalı oluruq, ya necə deyim sizə? Mikrofona zəhmət olmasa. Mental dəyərləri qorumaq şərti ilə nələrsə gizlədirik və dözürük. Dözürük. Ən pis cəhətimiz odur. Yəni ki, qadın dözümlüdür, qadın buna dözməlidir, tab gətirməlidir. Elə bir şey yoxdur əlbəttə. Xəyanətə uğrayan qadın nə etməlidir? Ayrılığımı seçməlidir sizin fraxamısın fikrinizə görə? Yoxsa övladına görə qonşum nə deyər, xalam qızı nə deyər, xalam qızının həyat yoldaşının qaynanası nə deyə bilər? Buna görə yoxsa qalmalıdır mı? Bilirsiniz necədir? O baxır, o baxır insanın beyninə. İnsan nə dərəcədə ziyalıdır, insan nə dərəcədə təfəkkürü, ağlı inkişaf eləyib ki, o dəyərləri özü üçün yəni ki, yaxın qoysun o fikirləri. Yəni, qohum nə deyər, xaloğlu nə deyər, biboğlu nə deyər, xalam qızı nə deyər? Əsas övladı düşünmək lazımdır. Övladı düşünməyə görə, onu övladı, da gələk susasan. Bilirsiniz necədir? Biz boynumuza alaq ki, bizim azərbaycanlı qadınlar, azərbaycanlı xanımlar, tək övladıma bir şey olmasın, tək onun o travmayla böyüməsin. Fədakarana. Bəli, fədakarlığı önə çəkirik həmişə. Amma
indi müasir dövrümüzdə yaşayan və müasir qızlarımız mən belə düşünürəm ki, yalnız daha çox özlərini, özlərinin həyatını önə çəkirlər və özlərini düşünürlər və boşanmaların sayı da buna görə çoxalıb. Biraz da dözümsüzlük. Hə, dözümsüzlük. Dözümsüzlük, bəli. O da bilmirəm dövrdən irəli gəlir, zamanədən irəli gəlir, dünyaya açıq olmağımızdan irəli gəlir. Bu səbəblər var ki, bizim yaşlı nəslin xanımları buna tab gətirib dözüblər. Amma ki, indiki xanımlar buna dözmürlər. Buna açıq demək lazımdır. Zemfira xanım, 30 il bundan öncə ailələrdə boşanmalar sözsüz indikinə müqayisədə çox az sayıdaydı. Bəli. O vaxtla bu vaxtda problem nədədir ki, bu qədər daha çox boşanmaların sayı artır? Əsas serialların adətən çoxunda mövzular boşanma, xəyanət, övlad, qadın psixologiyasının məhv olması və yaxud da qadının buna dözməsi. Yəni, nədədir böyük fərq? Niyə bu qədər boşanmaların sayı artıb? Sizin təcrübəniz var deyə, maşallah, yaşınız var bu keçmişi və indini yaşamışsınız deyə sizə sual verirəm. Yenə dediyim faktorlar əsasdır. Dünyaya açıq, internet dövrüdür, insanların gözü açılıb, insanlar özgür olmaq istəyirlər. Və iş həyatı, xanımların iş həyatı da buna təsir eləyir. Artıq hansısa bir mərhələni keçirlər və özlərini iş qadını kimi hiss edirlər və düşünürlər ki, hə, mən təklikdə övladımı böyüdə bilərəm, təklikdə ona baxa bilərəm, onu qayğısına qala bilərəm. Yəni, bu faktorlar var. Amma qabaqlar ev xanımları idi, evə məhkum insanlar idi. Ər gətirirdi, ər çörəyi yeyirdi və başqa fikirlər onun ağlına gəlmirdi, alınmırdı. Yəni, bir qadına bu qədər azadlıq vermək boşanmaların sayını artırıb düşünürsünüz? Mən belə düşünürəm, bəli. Azadlıq vermək haradasa qadınlarda özlərinə güvən hissini artırır. Amma ki, mənə elə gəlir ki, bu düzgün yol deyil. Bu düzgün yol deyil. Yaxınlarda bir status görmüşdüm, deyir, kişi çox pul qazananda düşünür ki, ayda nə yaxşı, xanımımı, uşaqlarımı daha yaxşı şəraitdə yaşadacam. Amma qadın çox pul qazananda gülməli bir statusdur amma. Düşünür ki, vəsələn, mən tək yaşaya bilərəm. Bir şey də var, yəni ki, doğrudur, bu ailə qurmazdan öncə, ailə qurmazdan öncə hər şey düşünüb daşınmaq, qarşındakı adamın kimliyini dəqiq bilmək lazımdır. Kimlə həyatını qurursan, kimə həyatını həsr edirsən, sənin övladın, övladının atası kim olacaq? Bütün bu faktorları öyrənməlisən, bilməlisən, dərindən, insanı dərindən öyrənməlisən. Gözü yumulu getmək olmaz. Gözü yumulu gedəndə axı belə olur. Mən əlavə eləmək istəyirəm. Siz kişi-qadın münasibətinə toxundunuz. Belə bir fikir var, çox ümumbəşər bir fikirdir ki, hər uğurlu kişinin arxasında... Firdos müəllim, çox xahiş edirəm, mikrofonu ortadan tutun, çox rica edirəm. Hə, yox, sadəcə... Əvvəldən başlayayım. Yox, yox, davam edə bilərsiniz. Hər bir uğurlu kişinin arxasında güclü qadın dayanır. Mən çox fikirləşmişəm bu barədə və son dövrlərdə bu psixologiya ilə çox maraqlandım və belə bir qərara gəldim ki, hər güclü qadının da arxasında zəif kişi dayanır. Nəyə görə? Çünki qadını güclü eləyən onun zəhmətkeşliyidir və çox qadınlar var ki, hansı ki, öz gücünə güvənərək bu həyatda ayaq üstə dayanıb. Onların 50%-i, istər Azərbaycanda olsun, burada artıq mentalitet söhbəti getmir, burada insanlıq faktoru. Bəli. Kişinin zəif olmasından, kişinin nə isə eləmək bacarığı olmamasından və nə isə eləmək istəyi olmamasından irəli gəlir. Biz elə qadınlar çox tanıyırıq, elə ailələr də çox tanıyırıq. O ki, qaldı qayıdaq artıq filmimizin konsepsiyasına, buyurun, buyurun. Xəyanət konsepsiyasına. Bilirsiniz, mən yenə deyirəm, bu fikri də həmişə özümdən daşıyacam ki, xəyanət, biri var bizim xəyanətə münasibətimiz, mən bir də deyirəm, biri var ki, xəyanətin nəticəsi. Siz deyirsiniz, qadın xəyanəti və yaxud kişi xəyanəti. Xəyanət fikirdə də ola bilər.
düşüncədə də ola bilər. İlk oradan başlayalım. İnsan gərək, biz ümumiyyətlə, biz filmlərimizdə göstərmirik ki, bax, belə xəyanət eləyin, bax, belə xəyanət eləyin, bağışlayın məni. Əgər Lev Tolstoy Anna Karenina ona görə yazmayıb ki, sən ərinə xəyanət etmə, yoxsa qatarın altına düşərsən. Və yaxud da Dostoyevski o Pristupleniye Nakazaniye əsərini ona görə yazmayıb ki, oğurluq eləmə, yoxsa həbsə düşərsən. Bunun tamam başqa mesajları var da. Bəli. Bilirsiniz, biz burada hərdən biz səhv salırıq agitasiyanı, reklamı və mesajın nə dərəcədə hansı yola qulluq eləməsinə. Bilirsiniz, biz əgər hansısa bir zorakılığı müzakirə eləyiriksə, bu o deməkdir ki, biz onu o dərəcəyə, o ifrat dərəcəsinə gətirib çıxardırıq ki, artıq o söhbəti izləyən insan özü istəyir ki, geçsin zorakılıq eləsin. Deməli, aparıcının da, verilişdə olan qonağın da, filmdə olan söhbətində xeyri yoxdur. Biz nə etməliyik? Mən bu yaxınlarda çox maraqlı bir filmə çəkildim. Çox maraqlı bir filmdir, çox maraqlı bir mövzu idi. Bu şəhərdə kimsə yoxdur. Və orada çoxlu mesajlar var idi. O mesajlar ona görə deyildi ki, bax, siz də belə eləyin. O mesajlar ona görə idi ki, siz çalışın, belə eləməyin. Biz burada xəyanətin 100 versiyasını danışa bilərik və insanlara seçim verə bilərik. Bu cür xəyanət eləyə bilərsiniz, bu cür xəyanət eləyə bilərsiniz. Yox, bizim məqsədimiz o deməkdir ki, siz çalışın, bunu eləməyin. Eləməyin.